Hər vaxtınız xeyir. Qərbi Azərbaycan xronikasına baxırsınız. Aparıcı mənəm Toğrul Kəmalov. Müsahibim isə tarixçi alim. Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı elmi işçisi. Prezident yanında Dövlət İdarəçiliyi Akademiyasının Tarix Kafedrasının müəllimi, dosent Sahibə Budaqovadır. Sahibə xanım, hoş gördük, hoş gəlmişsiniz. Teşekkür ederim, çok sağ olun. Gəlin söhbətimizə elə Qərbi Azərbaycanın demografik vəziyyəti ilə başlayaq. Bu sahədə tarixi reallıq necə olub? Əslində. Sovet tarixşünaslığında biz Azərbaycanın tarixi coğrafiyasına, ümumiyyətlə tarixi məskənlərinə hansı münasibəti bəsləmiş? Ermənilər daha uzaqlara gediblər. Onlar biz Sovet tarixçiliyinə məşğul olduğumuz vaxtlarda özlərinin saxta xəritələrini yaradıblar və bütün dünyaya yayıblar. Həmin ərazilər ki, bizim Azərbaycan, Türk soylu torpaqlarımızda məskunlaşmış azərbaycanlıların adını, yer adlarını, məskənlərini təhrif edərək öz adlarını Böyük Ermənistan əraziləri kimi dünyaya yayıblar. Və biz bir qədər bəli bu sahəyə necə deyirlər gec başlamışıq. Amma əslində bir baxanda ərəb dilli, fars dilli mənbələrə biz görürük ki, Azərbaycan adlı ərazi həmin mənbələrdə qeyd olunub və necə? Deməli, şimaldan, Dərbənddən başlayaraq Həmədan, Zəncan vilayətlərinə qədər, qərbdən, Xəzər dənizindən, Şərqi Anadoluya qədər Azərbaycan ərazisi kimi göstərilib. Hətta 1886-cı ildə, deməli, Çar Rusiyasında aparılmış siyahıya almada təsəvvür edin ki, İrəvan, Naxçıvan bölgəsi, Vedi, Dərələyəz, Şorayel və Zəngəzur vilayətlərində Azərbaycan əhalisinin üstünlüyü qeyd olunmuşdu. Azərbaycan əraziləri kimi. Yəni, faiz etibarilə. Bəli, bəli, bəli. Amma indi sonradan bilirik ki, yenə dediyim formada qayıdırıq keçmişə ki, faktları onlar təhrif edərək, deməli, bütün dünyaya bu xəritələri, bu yer adlarını erməni yer adları kimi, erməni məskənləri kimi bütün dünyaya bəli yaymışlar. İndi bizim də mübarizəmiz artıq bilirik ki, müstəqillik illərində, son illərdə mübarizəmiz şəxsən birbaşa Milli Elmlər Akademiyasının Tarix İnstitutunun fəaliyyəti yönəlib həmin təhrif olunmuş xəritələrin, ərazilərin, məskənlərin yenidən özümüzə qaytarılmasına və onlara biz tarixi faktlarla sübut edirik. Amma bunlar ya öz tarixlərini bilmirlər, ya da bilmək istəmirlər. Çünki onlar 2000 əvvələ, məsəl üçün, Yerevan şəhərinin tarixini qoyurlar, 2000, 3000, elə mənbələr var, 4000 il yazılır. Hər bir şəhərin özünün qədimliyinin, onun necə deyərlər, mərkəzi olub, bəli, olub. Siz göstərin. Haranı göstərə bilərlər ki, özləri də bilmədən necə deyərlər, oraları elə təmizləyib, yığışdırıblar ki, hanı qədim içəri şəhər? İçəri şəhər qala divarlarından başlayırdı Yerevanda. Bayır şəhər, sonra Təpəbaşı məhəlləsi, ən məşhur məhəllədir. Bu dəmir sulu məhəlləsi, hanı bu məhəllələr? Yerevanda bunların bir çoxunu dağıdıblar. Ümumiyyətlə, hər biri onlar yerinə yeksan olmuş və yerində yeni mərtəbəli binalar tikiblər. Yəni, izi itiriblər, amma özləri də bilmədən ki, sabah bir qonaq gələndə bu qədim şəhəri harada göstərəcəklər? Yəni, buna hesablanmayıb bunların bu ərazilərimizi yerlə iqsan etmələri. Ümumiyyətlə, son dövrlərdə bu Qərbi Azərbaycan haqqında yeni tarixi həqiqətlər üzə çıxır. Və istərdim biz danışaq bu səhvkidə söhbətimizi quraq ki, tarixçi kimi araşdırmalarınızda ermənilərin etnik təmizləmə, Oğuz Türk toponimlərinin məhv edilməsi siyasəti barədə hansısa yeni faktlara rast gəlmisiniz? Bilirsiniz, yeni faktları demək üçün bir qədər əvvələ qayıtmaq lazımdır. Təbii. Yəni, əvvəldən gəlirik biz. Gəlin, baxaq bu Türkmənçay müqaviləsi illərinə. Türkmənçay müqaviləsindən 3 ay keçməmiş, 3 ay yarım, 4 ay yaxın müddətdə. Bunlar, deməli, İrəvan mahalına, Qarabağa, Naxçıvana başladılar 40 mindən artıq çox əhali köçürməyə, erməni əhalisini köçürməyə. Hansı ki, Naxçıvanda cəmi 100 erməni ailəsi vardırsa, bu birdən 1100-ə bərabər oldu. Və yaxud da İrəvan şəhərinin özündə ermənilərin sayını yenə bu dediyim formada başladılar saxtalaşdırmağa. Nə qədər gedəcək bu saxtalaşdırma? Heç bilmirəm, indiyəcən onların alimləri nəzərə almayıblar ki, hər bir müharibə davam etdikcə onların, deməli, kameral təsvirlərini yazan tarixçilər mövcud idi. Yəni. Bunlardan Chopin, Glinka, onlar öz əsərlərində, öz kameral təsvirlərində göstərirdilər ki, yerli əhalini bu ərazilərdən sıxışdırıb çıxartmaqla və öz ermənilərini
buraya yerleştirmeyle yeni necə deyirlər rəqəmlər ortaya çıxır. Yəni hətta təsəvvür edin ki, Rus tarih, hərbi tarixçiləri bunu nəzərə almışdılar. Belə-belə bunlar həmin əraziləri məskunlaşdırdılar ermənilərlə və bütün Azərbaycana aid, bax deyim sizə İrəvanda, yenə deyirəm Zəngəzurda, Şorayeldə, Vedidə, Dərələyəzdə olan bütün bizə aid olan abidələri yenə yerlə yeksan etdilər. Alban kilsələrini də yerində özləri üçün erməni kilsələri yaratdılar. Hı. Hətta bir fakt da var ki, məscidlərimizin üzərindən deməli bizə ələm olur da, ələmi götürərək onun yerinə öz xristiyan xaçlarını yerləşdirdilər həmin günbəzlərin üstünə və bununla da elə başa düşdülər ki, elə bura oldu erməni əyaləti bildiyimiz kimi Qarabağ ərazisindəki Alban kilsələrinin yeni öz sahibləri gəldi çıxdı və onların hətta mən sizə deyim ki baxırıq sosial şəbəkələri izləyirik, televiziya kanallarını izləyirik, onların öz mətbuatını izləyirik. Hətta mən sizə deyim ki tutarlı faktlar qoya bilmirlər ortaya. Sizin soy kökünüz Zəngibasar mahalı Çobankərə kəndi ilə bağlıdır, doğru mu? Və mərhum coğrafiyaşünas alim akademik Budaq Budağov sizin əminizdir, həmçinin atanız da mərhum İbrahim Budağov da el ağsaqqalı olub. Və məncə oranın tarixi coğrafi mühiti ilə siz daha yaxından tanışsınız, nəinki mən və bizlər. Və bu məsələ sənədlərdə necə göstərilir, hansı formada izah olunur? Bilirsiniz necədir? Yenə deyirəm, mənim həm yaşıdlarım məktəbdə oxuyanda mən 70-ci illərin sonu, 80-ci illərin əvvəli bir məktəbli olaraq, yəni evimizdə Sovet hakimiyyətinin yəni tuğyan etdiyi bir zamanlarda, yəni mən evdə Yerevan kəlməsi eşitməmişdim, ancaq İrəvanı eşitmişdim və yaxud kimsə Ermənistanlıdır sözü eşitməmişdim. Mən bilirsiniz, başqa bir əhval ruhiyyədə böyüyürdü biz ailədə. Məsəl üçün adam, atam adını çəkəndə hansısa bir qohumunun deyirdi Göyçəli, məsəl üçün Məhəmməd və yaxud deyirdi Dərələyəzdi bir Əhməd. Heç vaxtı mən Ermənistan sözü eşitməmişdim və hətta mən məktəbdə İrəvan kəlməsi eşidəndə mənə təəccüblə baxırdılar ki, İrəvan yox. İstəyirdilər ki, təkzib etsinlər. Yerevan, ancaq mən İrəvan kəlməsi ilə böyümüşəm. Mənim atamın elə Budaq əmrində toy məclislərində İrəvan yallısı ilə məclisə qoşulmaları, yəni bizim doğrudan etnosdan xəbər verir. Baxıram indiki sosial şəbəkələrdə ermənilər toy məclislərində. İnanın, mən uşaqlıqda gördüyüm atamdan, əmimdən, atamın dayısı uşaqlarından, bibisi, əmisi uşaqlarından gördüyüm rəqsləri onlar yəni məclislərdə indi ifa edirlər. Erməni rəqsi kimi təqdim edir. Hətta onların geyimləri Qafqaza aid olmadıqlarını sübut eləyir. Elementar onların geyimlərinə baxasız, yəni milli indi geyimlərini milli geyimlərini bəli indi biraz qafqazlaşdırıblar, çuxa geyimlərini, amma əslində elə deyil, bilinirdi ki, yaxın və orta şərq ərazilərindən Qafqaza daxil olmuş, köçürülmüş Sarı bir... Sarıxan, o geyimlər də bizimkidir də, onu da götürüblər, indi özünküləşdiriblər. Bəli, məsəl üçün, Türkiyənin şərqində, şərqinə aid olan geyimlərdir, Kürt geyimləridir, həqiqətən götürəndə belə bir geyimlər. Yəni, onların Qafqaza həqiqətən heç bir dəxili yoxdur. Bunu dəfələrlə sübut eləyirik, dəfələrlə dünya mətbuatına çıxırıq. Bizim prezidentimiz çox gözəl xarici siyasət aparır. Biz də onun təbii ki, ardıcılıq, həqiqətən onu görəndə bizim gözlərimiz sevinir. Çünki bilirik ki, o bizim uzun illər deyə bilmədiyimiz sözləri dünya mətbuatına çıxardır. Siz görün o kimlərlə üz-üzə, göz-gözə bizim, bax, mən dediyim bu problemlərin həllindən danışır. Və artıq Azərbaycan o Azərbaycan deyil. Azərbaycanda beynəlxalq konferanslar keçirilir, simpozyumlar keçirilir. Artıq Azərbaycan dünya mediasında sözünü deyir. Azərbaycan dünya okeanlarında Azərbaycan bayrağı altında gəmilər üzür. Qismət olub mənə bir çox dövlətlərdə, tələbə konferanslarında, tədbirlərdə iştirak etmişəm. Məsəl üçün, British Museum var Londonda, ən belə çox məşhur muzeydir. Və orada mən içəri girəndə, mühasir dünyanın xəritəsini görəndə, inanın, özümə gələ bilmədim. Böyük bir xəritə asılı, bu böyük bir təbliğatdır. Bizim bu saat siyasətimiz təbliğat üzərində durur. Və həmin xəritədə təsəvvür edin, Qafqaz, birinci gözüm Qafqazdadır, çünki mən tarixi coğrafi ilə məşğulum. Qafqazda Gürcüstan, Ermənistan və Persiya sularına qarışmış, Azərbaycan heç bir sərhədi yoxdur, heç adı da yoxdur. Axı bu böyük təbliğatdır, bütün dünya gəlir. Təsəvvür edin ki, o muzeyə bilet satılmır. Nə qədər dəyərlidir ki, yəni ona dəyər tapıb heç bilet satılmır. Axı hər gələn baxır o xəritəyə, niyə mənim vətənimin adı o xəritədə olmasın? Doğma yurt yuvamıza qayıdışın reallığa çevrilməsi üçün aparılan bir siyasət var.
Bəli. Bu siyaseti necə qiymətləndirirsiniz? Bax, sizin verdiyiniz o sualın, mən sizə deyim ki, aparıcı mövqeyi əsasən təbliğatdır. Ümumiyyətlə, bax, bir kitab da çap olunursa, əgər bu kitab təbliğ olunmursa, o kitabın heç bir dəyəri yoxdur yəqin ki. Mütləq təbliğat olmalıdır. Və təbliğatımız bizim gücdə olmalıdır. Prezidentimiz həqiqətən gözəl təbliğat aparır, ancaq biz də ona köməkçi olmalıyıq. Hər şeyi onun üzərinə atmaq olmaz. Mən bir təhsil proqramı ilə iştirak edirdim Amerika Birləşmiş Ştatlarında. Orada bilirsiniz, hər ştatın öz kapitoliyası var. Çox böyük hörmətlə bizim nümayəndə heyətini qarşıladılar. Mən də onların içində təbii ki. Və onlar bizim 20 yanvar haqqında, çünki təsadüf etmişdi 20 yanvar, bizim təəssüratları soruşdular, biz danışdıq və onlar hiddətə gəldilər ki, bu sovet qoşunları necə dinc əhalini qıra bilər. Biz də çox sevindik ki, bunlar nəhayət ki, bizi anladılar. Rəsmi sənət də təqdim etdilər. Biz çox böyük xatirələrlə oradan ayrılmaq istəyəndə, amma dedik, gəlin bir erməni məsələsinə də görə bunların münasibəti necədir. Onların münasibətini bilmək istəyəndə onlar üzlərini çevirib getdilər. Yəni, hətta bu barədə işitmək istəmədilər. Amma indi görün, bu 44 günlük müharibə nə qədər bizim dünyaya açıqlığımızı, dünyaya baxışlarımızı və dünyanın bizə baxışlarını dəyişib ki, bütün dünya dövlətlərinin liderləri Azərbaycana yığışır. Bu ki, müharibədən əvvəl mən sizə həqiqətən deyirəm ki, onlar eşitmək istəmirdilər bu faktı. Bu eşitmək istəməmək məsələsi də erməni lobbisinin daha təbii üstün fəaliyyətidir mi? Yəni bunlar adətən onların diasporasının lobbisini bizdən daha çox təbliğatlarını, hansı ki yalan olan materialları daha çox təbliğ edirlər. Və zaman zaman bizim bu təbliğatdan biraz geri qalmağımız əslində bizə mənfi, belə deyək də, mənfi təsir göstəribdir. Və ona görə bugün nəzərə alsaq ki, bugün sosial şəbəkələrlə dünyaya açılmaq daha rahatdır. Və buna görə sizin dediyinizdə haq var ki, biz daha çox təbliğ edirlərik. Mən ona görə çıxışımı bir qədər əvvəldən niyə başladım tarixi coğrafi xəritələrimizin yayılmasından. Çünki yenə deyirəm, biz sovet rejimində yaşayaraq, rahat yaşayaraq, yəni elə də başa düşürdük ki, yəni hər bir şey mükəmməldir. Amma erməni təbliğatçılar artıq o xəritələri yayırdılar. Yəni insanların beyninə təzahür edirdilər. Onlar o işlərini o qədər mükəmməl qurmuşdular ki. Ömür boyu məqsədləri olub. Məqsədli olublar. Yalançı böyük Ermənistan. Bəli, bəli, məqsədli yanaşıblar. Çox məqsədli yanaşıblar. Və ona görə də bizim sonradan onlara çatmağı və onları artıq bu təbliğatda keçməyimizin bax bu dəqiqə zamanıdır. Bilirsiniz, hər tələbənin gedib hardasa təhsil almağı, orada hansısa qruplarda təşkil olunması, yəni müsbət mənada deyirəm, yəni hansı təbliğat qruplarında olması və tələbələrimizin mən özüm gözümlə görmüşəm, həqiqətən təbliğata qoşulmaqla bunlar hamısı bizim mübarizəmizə, bizim qələbəmizə bir dayaqdır. Ermənistan hakimiyyəti indi ölkədəki demoqrafik vəziyyətdən ciddi şəkildə narahatdır təbii ki. Və belə düşünmək olarmı ki, məhz buna görə onların, azərbaycanlıların doğma yurda qayıdışının təmin olunmasına razılıq verməməsi məsələsi ortaya çıxıb. Yəni, doğru mu düşünürük? Bilirsiniz, onlar məhz buna görə icazə vermək istəmirlər, razılıq vermək istəmirlər qayıdışa. Dünyanın harasında artıq monorespublika var ki, monorespublika yaratmaq özü bu nə deməkdir? Özləri özlərini ifşa edirlər. Axı, mənim atam rəhmətli Budaqov İbrahim özü söhbət edirdi ki, bizim qonşu kəndimiz yəni Malakanlar idi, o biri kəndimizdə hardasa bir qədər kürdlər idi və başqa tayfalar yaşayırdılar. Hanı onlar? Hanı onlar? Yoxdular. Mənim Çobankərə kəndindən dedi, atam dediyimiz kimi. Hətta atam deyirdi ki, biz daşla, zopayla onların dilinə desək, kəndimizi bu erməni daşnaqlarından qoruyurduq. Onlar çox qorxaq idilər. Hərəmiz əlimizə bir daş çomaq alan kimi inanın qaçıb gedirdilər. Onları qovurduq, bir də görürdük ki, yəni bu tarix bir var dillə eşidilsin, bir də var hansı filmlərdə göstərmək. Yəni, mən sizə danışılan tarixi deyirəm ki, o söhbət edirdi, bir də görürdük, ermənilər qovmuş o Kazak dəstələri gəlir üstümüzə. Artıq Kazak dəstələri ilə, silahlı Kazak dəstələri ilə biz necə bacarardıq? Əli silahsız, yalın. Amma ermənilər çox qorxaq, mənfur millətdilər. Təsəvvür edin ki, Türkiyədə 1905-6-cı illər erməni üsyanlarından sonra 300 min ermənini köçürtdülər həmin dediyim ərazilərə. İrəvan, Zəngəzur, Dərələyəz, Vedi. Hamı silahlı gəlmişdi o ərazilərə. Və bu silahlılarla da döyüşmək üçün mərdlik, o qüvvə, o deyim sizə vətənsevərlik lazım. O var idi bizim əhalidə.
Sahibə xanım, mən kitablar görürəm və siz onları gətirmişsiniz. Bu kitablar haqqında istərdim danışasınız. Burada həm sizin özünüzün kitabınızı görürəm, həm Budaq Budaqovun kitabını, Əsəd Qurbanını və digər kitabı, hansı ki bu kitablar həm də faktlardır. Doğrudan da çox böyük əmək qoyulub bu kitabların yazılmasında. Kameral təsvirlərdir. Bütün İrəvan, bax burada üstündə də göstər, Göycə, Dərələyəz mahallarının kameral təsvirləridir. Bu kameral təsvirlər əhalinin sayı, onların məşğuliyyət növləri, hər bir şey haqqında məlumat var. Və bu kitab bir neçə hissədən ibarətdir. Tək bu, yəni regionlar deyil, burada Naxçıvan da var, başqa kitablarımızda. Bu isə bizim, bilirsiniz, çox böyük deportasiyalar yaşanır Azərbaycanlılar. Bizim institutun əməkdaşı Əsəd Qurbanlı bu yaxınlarda ərsəyə gətirdi. Azərbaycanlıların Ermənistan SSR-dən artıq deportasiyası tarixindən bir kitab yazmışdır. Çox maraqlıdır, çox böyük faktlara söykənmişdir. Bax, bayaqki mən çıxışlarımda dedim ki, məsəl üçün, elə bir dövrlərdə deməli İrəvan xanlığı ərazisindən, Naxçıvan ərazisindən bütün bizim, bax görürsünüz türbələrimiz, bütün bizim məscidlərimiz, hər bir şey dağıdılıb viran qoyulub. Amma onların bizdə bilirsiniz ki, mütləq formada bir izləri qalır. Çünki Fars Ərəb mənbələri var. Qərbi Azərbaycanlıların axsaqqalı, mənim atam İbrahim Budaqov, əmim Budaq Budaqov, bax onun yazdığı kitablardır, Çağlayan Ömür, yəni həmin dövrdə yaşadığı hadisələr burada qeyd olunub. Xatirələri. Xatirələri, bəli, onun. Baxın, bu kitab çox maraqlı bir kitabdır, Çoban Kərə elim. Çoban Kərə kəndi böyük bir kəndi olub, Türk kəndi olub. Və bu Çoban Kərə Zəngibasar rayonunun 40 kilometrliyində yerləşib. Bir haşiyə də çıxım ki, həmin Çobankərə kəndini yerlə yeksan edib, üzərində Zvartnots aeroportunu inşa ediblər. Mənim atam bu kənddən çox bəhs edərdi. Kəndin axsaqqallarından, kəndin birliyindən, kəndin bir-birlərinin necə deyərlər, yardımına çatmağından. 1932-ci ildən başlayaraq tədricən Çobankərə yenidən köçmə başlandı, yenidən köçdülər. Artıq 1916-cı ildə talan edilmiş bu kənd, yandırılmış bu kənd, Çobankərə kəndinin xarabalıqlarından təxminən 1934-cü ildə ilk dəfə bu kəndə mən qayıtdım və onu gördüm. İndi siz təsəvvür edin o heysiyyatları, o hissiyatları, o qəlbən çəkilən ağrını hiss edin ki, yəni bu kənddə uşaqlığı keçmiş bir insanın xoşbəxt bəxtəvər yaşadığı halda 34-cü ildə qayıdır və yandırılmış, yerlə yıksan edilmiş bir kəndi görür. Və onun həqiqətən anasına sığınıb ağlamağı haqqında burada var. Çox məqamlar var ki, ürək ağrısı ilə oxuyuram. Mən təşəkkür edirəm gəldiyiniz üçün. Minnətdaram ətraflı. Danışdıq bu barədə hər birimizin yaxşı mənada yaralı yerimizdir Qərbi Azərbaycan məsələsi, çünki bura bizim doğma yurdumuzdur, torpaqlarımızdır və biz ora qayıtmalıyıq. Bir daha xatırlatmaq istəyirəm ki, müsahibimiz tarixçi alim, Azərbaycan Milli Elmlər Akademiyasının Tarix İnstitutunun aparıcı elmi işçisi, Prezident yanında Dövlət İdarəçilik Akademiyasının Tarix Kafedrasının müəllimi dosent Sahibə Budaqova idi. Yolumuz Qərbi Azərbaycanadır, bütöv Azərbaycan naminə.